Gözəl cənnət Laçınımızdan Allah Taala'dan birinci şəhidlərimizə rəhmət diləyək. Qazilərimizə can sağlığı. Allah prezidentimizi var eləsin ki, son 200 ildə Azərbaycan işğal olunmuş ərazilərini azad elədi. Və buradan bütün Azərbaycana salamlar olsun Laçından, Laçın şəhərindən. Hə, bax budur qızğın iş yedir. 5 mərtəbənin yanında bizim binamız idi. Yoxdur, dağıdıblar. İndi Allah qoysa yəqin ki tikilər bizim evimizi verirlər. Sevə-sevə gəlib yaşayarıq bizə. Bax bu yol darəsinin altından 3 otaq ev verilməli idi. 92-ci ildə məlum məsələ işğaldan sonra da işğal olundu, çıxdıq getdi, alınmadı. Bura un vermək idi o vaxt. Bura optim binasıdır. Ora o vaxtki mərkəz komitənin işçilərinin binasıdır, bax o 2 mərtəbəli bina. Ora bizim 2 nömrəli şəhər məktəbimiz, şəhərin başı, o görkən üstü yanmış bina, biri musiqi məktəbimizdir, biri yaşayış binasıydı. Aşağıda da o ah, binalar da Əybəmin evidir, orada da təmir gedir inşallah. Orada internatın binasının üstün vururlar. Burada bizim abidəmiz. Bax o abidəyə gündə bəlkə də yalan olmasın bir 10 dəfə, 15 dəfə çıxıb düşərdim o pilekanlarla. Gözəl duyğudur. Allah Taala hər bir kəsə belə gözəl, xoş, kövrəlmək anları nəsib eləsin vətənimizdə. Bir daha hamıya salamlar olsun, Azərbaycana salamlar olsun, şəhid ailələrinə ilk başda olaraq ən birinci onlara salam olsun. Şəhidlərimizin qanı sayəsində bugün işğal olunmuş ərazilərimiz azaddır və bizlər gəlib öz ata-baba yurdumuzu ziyarət edirik. Bax, bu kənddə, bu dağda Hoçaz dağıdır. Laçının məşhur Hoçaz dağı. Bax, o da Hoçaz dağından arxa sıra da görkən Şıxlı dağıdır. O biri dağlarda bizim yaylaqlardır. Allah ordumuzu qorusun, Allah əsgərlərimizə can sağlığı versin. Eşq olsun Azərbaycan. Laçın Zəngəzurdur. Zəngəzur da Azərbaycandır. Eşq olsun Azərbaycanımıza.